35 il əvvəl uşaq evinə atıldı. 1 yaşında öz doğma anam mən qoyub internata. 3 yaşında anasının başqa qadın olduğunu öyrəndi. İçimdə çox körpə uşağın inilisi qalır. Aynur illər sonra studiyaya gələn o qadından niyə imtina etdi? Gəlin mənə, yaxın sən. Həmin qadın hansı sirrin üstünü açacaq? Sən o sirri bilməlisən. Sən axtarıramı Çinarə ilə bağlı uzaq şərqə aparan xəbər. Bir məktub gəlmişdi. Araşdırmanın nəticəsi hər kəsi şoka salacaq. O xanımın başına çox pis işlər gətirib. Arzu və Dövlət Rusiyaya qaçdı. Yer yerindən oynayacaq. Apardım sonra çeçinlərini yana. Arzu nələri itiraf etdi? Uzun müddətli sürən axtarış bitdimi? Avtomobil qəzasında yaddaşını itirdi. Və illərdir ki, o şəxsin yaxınları axtarılır. 25 il əvvəl valideynlərin borcda olduğu şəxslər tərəfindən oğurlanan ruslar. O uşağı ərəb aparıb. Xoşqədəm Hidayət qızı onun axtarışı ilə bağlı İsrailə getdi. Ruslan 25 ildir harda saxlanılır. 20 il bundan qabaq işləmək adı ilə Türkiyəyə aparıldı. Demə gəl, çalışmam olsa mən də gedim, amma babam bilməsin. Türkiyə sərhəddində satılacağını eşidən Pakizənin qan donduran həyat hekayəsi. Sədaqət adlı qadın tərəfindən satılır. Onun Azərbaycanda qalan 2 yaşlı oğlunun başına nələr gəldi? İyini sənə bir nəfəsin gəlsin. Sən axtarıram, daha bir cinayətin izinə düşdü. Az sonra sən axtarıram da. Xoş gördük əziz tamaşaçılar. Xoş gördük, hər kəsi salamlayırıq. Aynə xoşbəxtəm mən hər gün yenə də həftənin 5 günü sizlərə xoş gördün demək, sizlərlə görüşmək, sizlərin yanında olmaq, az da olsa, zərrə qədər də olsa yardım etmək, kömək etməyə çalışmaq. Bunun xoşbəxtliyi çox böyükdür. Rəbbim hər kəsə mənim bu xoşbəxtliyimdən nəsib etsin. Xoş gördük hər kəsi, xoş gəlmişsiniz. Bu arada bütün tamaşaçılarımıza demək istəyirəm ki, xəstəlikləri olan, sosial problemləri olan, hüquqi problemləri olan, psixoloji problemləri olan, sonra, yəni mən bir-bir saymayacağım bunları, axtarışları olan hər kəs həftə içi, deməli, 6 gün biz çalışırıq. Bizim səs rejissorumuz, bax, reklam arasında burada olur. Öldürəcəm səni, Ramini. Deməli, gəlirsiniz, qeydiyyatdan keçirsiniz. Mütləq və mütləq burada olursunuz. Bu il həqiqətən də biz çox böyük, daha da komandamız böyüdü. Çox insanlara yardım edəcəyik bütün sadaladığım sahələrdə. Ona görə gəlirsiniz, qeydiyyatdan keçirsiniz, vaxtınızı ayırırsınız ki, biz də sizə yardım edək. 35 il əvvəl uşaq evinə atıldı. 1 yaşında öz doğma anam mən qoyub internata. 3 yaşında anasının başqa qadın olduğunu öyrəndi. İçimdə çox körpə uşağın inilisi qalır. Aynur illər sonra studiyaya gələn o qadından niyə imtina etdi? Gəlin mənə, yaxın sən. Həmin qadın hansı sirrin üstünü açacaq? Sən o sirri bilməlisən. Az sonra sən axtarıram da. İtkinlərimiz var, itkinlərimizlə başlayaq. Mayılova Nəcibə Bəxtiyar qızı. Buradadır mı anası? Zəhmət olmasa studiyaya buyurun. Mayılova Nəcibə Bəxtiyar qızı 2001-ci ildə anadan olub, 27-si 7-ci ay, 2018-ci il. Xalası Rəmziyənin evindən çıxır və bir daha geri qayıtmır. Doğma xalasının evindən 17 yaşlı Nəcibə yoxa çıxıbdır. Mayılova Nəcibə Bəxtiyar qızı. Görənlər, bilənlər, tanıyanlar qaynar xəttimizi görürsünüz. Deməli, sosial şəbəkələrdəki bütün hesablarımıza yaza bilərsiniz, mailimizə yaza bilərsiniz. Yəqin ki,
bacınızla münasibətləriniz var. Danışırsan, mikrofon götür. Zəhmət olmasa mikrofon götür. Danışırsınız, hara gedib? Bəs qız gedib xalasının evinə, yox, o necə çıxır? Xalası onu marşruta qoyur ki, Xırdalanda yaşayır bacım. Onu marşruta qoyub, yola salıb ki, evə gəlir. Mən də dedim, gəlim götürüm, qız dedim, mən özüm gəlirəm də ana. Ondan sonra daha uşaq gəlbirə çıxdım. Sualım olacaq sizə. Digər bir axtarışımız var. Məmmədov Agil Elşən oğlu axtarılır. Kimi var burada? Anası. Gəlin buraya. Məlumat yoxdur burada. Nə vaxt itib, nə zaman yoxa çıxıb. Məlumat yazmamışsınız Şahin. Niyə bilmirəm. Anasından alacaq məlumat. İtkinlərlə bağlı məlumatları geniş yazın mənim üçün. Məmmədov Agil Elşən oğlum. Ekranda şəklini görürsünüz. Dediyim kimi, sosial şəbəkələrdəki hesablarımızdan qaynar xəttimizlə bizi zəng edib məlumat verə bilərsiniz. Bağışlayın, hansı rayondan gəlmişsiniz? Mikrofonu zəhmət olmasa. Salyan rayonu. Salyandan. Nə vaxt yoxa çıxıb? 2017-ci ilin avqustun 18-i evdən çıxdı. 2 ay kimi... 2017-ci yoxsa 18? 18, hə. Yəni bu... Yox, bu ay, bu il yox. Keçən il. Keçən il, 2017. Aha. Sonra 2 ay oldu, 3 ay oldu. Noyabrın nə qədər çıxdısa arasında, həmin ilin, yəni noyabrında oğlum gəldi Bakıya. O, oradan nəsə dostlarla, uşaqlarla deyib ki, yəni mən qardaşım, anam ölür də, oğlum bilirsinizsə yerin deyil. Hə, deyəmdən hansı ünvana gedin, ya sən gəliblər, onlar çağırtdırıblar düz danışaqda. Deyiblər, gəl, qonaqlıq veririk, gəlin, burada Agil, buraya gəl. Agil gəlib, görüb qardaşı, görüb canbala, görüşüb, gedək evə. Qudurdu, gəldi, bər, tükün yadın içində, saqqalı yadın. Qardan tapdı onu? Bilmirik, qardan tapdı. Necə yəni, deyiblər ki, gəl, gedib, gəl, lütfən. Harada çalışırdısa, orada tapıblar. Hə, orada, yəni bu harada necə bir şəraitdəydi, necə bir otaqdaydı? Hə, elə bir otaqda yaşayıb ki, orada remont eləyirmişlər. Təmir, yəni usta kimi ondan istifadə ediblər, usta kimi işləyib. Hə, hə, orada təmir yoldaşları da var imiş, belə bir iki dənə də oğlan var imiş yanında. Mən belə 30 yaşım var. Nə qədər qaldı sizin yanınıza? Nəyəsə, getdiniz, gətirdiniz oradan. Heç nə getirdi, onu nə qədər qaldı ki, gecə 12-də gəldi, çıxdı evə. Səhər başı gözü tükəydə pul verdim, özüm dedim, gec saçı başa qırdı. Uşaq o gedən çıxdı, yoxdur. O, belə uşaq bir tər gəzirdim, elə bilirdim ki, nəsə, uşaq belə nə bilim, nə tərsə... O, itəndən sonra elə olmuşdu, yoxsa daha əvvəl də elə idi? Elə əvvəl hələ də öyle idi, bütün Sələn rayonu tanıyar onu. Çətin tərbiyə olunan uşaqdı. O, çox tərbiyəli, onun bu dəqiqə Allah haqqı peşədə oxuyub, bu 4-5 nəndir, yəni ağıl sardan, tərbiyə... Yox, bir dəqiqə, itdikdən sonra onda nəsə dəyişikliklər baş vermişdi. Bir, amma siz onu bir neçə saat gördünüz. Bir neçə saatda necə bilməsi? Bir ay biz o saxladıq da, o avqustun 18-i. Amma siz dediniz ki, gecə gəldi, sabah göndərdim, sonra yoxa çıxdı. Biraz öncə elə demədi. Ən əvvəl bilsən nətər oldu, geniş məlumat vermək üçün gör nətər oldu. Bu uşaq vaxtı ilə, mənə dedi ki, 2 il bundan qabağa, ana bir qızı istəyirəm, kürdəmirci qızdır, 97 təvəllüddür. Ana, onu alarsa, mən dedim, ana qurban, mən bilmirəm nə tər şeydir, ora adı yerdir, adamdır. Mən nə tər gedim o səhətsin, hələ sən oturun da var, hələ sən, qardaşın yadın da var. Qoy o qardaşı o yadı da yola salaq, hələ qoy qalıb. Uzaq yeri lazımdır, elə yaxından alarım sənə. Nəysə, bu uşaq da getdi, ana, ta qutardım, qız getdərəf, şo. Dün, hə, yaxşı. Uşaq da gəldi, 4 ay qaldı bizdə, normal halda getdi Bakıya. Bakıya getdi, nə qədər işlədi, onu da restoranda işləyirdi. Xanım, mən sizə başqa sual verdim. Siz başqa söz danışdınız. Deyirəm ki, siz avqust ayındakı itdi, getdiniz bir dəfə daha öncə, tapdılar, gətirdilər 2017-ci ildə, gecəni qalıb sizdə. Yox, 18-i gələndə bir ay saxladıq o bizdə. Bir ay qaldı, bir aydan sonra nəsə zəng elə, haradansa telefon, telefonu yadında almışdıq əlindən ki, yanına qədər saxlamışdıq. Yaxşı, aydındır, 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 aydındır. Nəcibə xanım, mən indi Aynura xəbər verməliyəm 33 ildən sonra, amma mənim üçün çox maraqlıdır ki, 17 yaşlı qız, yəni deyəcəksiniz ki, 17 yaşlı qız nə olar, evdən çıxa da bilər, gələ də bilər, amma bu yaşdayam, ailəm də var burada, evdən çıxanda mən deyirəm ki, mən mindim samaliyota, təyariyə mindim, saat 4-də, məsələn 5-də olacam Bakıda. Məni qarşılamağa gəlmir mənim atamanam, amma məlumat verməliyəm. Birdən Allah eləməmiş, göydə bir şey baş verdi.
bir hadisə baş verdi. Yaşından asılı oldu. Yaşından asılı. Laf kiçiyə də, böyüyə də, övladına da məlumat verir. Mən filan gerekir. Baxın, Vüqar müəllim, siz mənə çox doğma insansınız. Sağ ol, qarşılıqlı. Mən sizi çox sevirəm. Allah sizi istəsin. Bütün bizim dünya Azərbaycanlarımız da sevir. Həmişə, siz bizim efirdə olan kimi yazırlar. Sağ ol. Sizi sevirlər. Hamı var. Mənim yadımdadır ki, mən Suriyaya, mənim əvvəl işlədiyim kanalın rəhbərliyinə deməmişdim. Çünkü desəydim, adam məni buraxmazdı. Bəli. Adam məni buraxmazdı Şəfiqə xanım. Çünki niyə? Mənim məsuliyyət daşıyır işçisinə görə. Məni o belə də qana qadaya o çətin yerə yollamazdı adam. Ona görə mən hamıdan gizlətdim. Getdim sərhədə çatanda Kübra xanım, mən dedim ki, indi mən nə edeyim? Məlumat verimmi, verməyimmi? Ailəmə zəng eləsəm anam oradan qışqıracaq, ağlayacaq. Oğlumla, oğlanlarım belə öldü. Yəni, anam da yəni, hədsiz dərəcədə təzik və şəkər xəstəsi olduğuna görə buna bir şey olacaq. Kimə zəng eləyim? Götürdüm o zaman bizdə vitse prezident Məqsəd Nuruydu. Yəni, rəhbərimizə də qorxumdan zəng eləyə bilmədim ki. Deyəcək ki, həmən onu da sözün yerə sala bilməyəcəkdim, geri dönəcəkdim. Məqsəd mənim, deməli, üç nöqtədə mənim qəzetimdə, yox, qəzetdə Mavin idi, baş redaktorum Mavin idi, orada bizdə işləmişdi, biz onunla dostuyuz. Üç nöqtədə mənim şeylərini vermişdi. Bəli, mən, bəli, onda Məqsəd, deməli, mənimlə bərabər işləyib deyə, Məqsədə bir ərk edə bilirdim. Yıldım, dedim, Məqsəd, bax, mən sərhədi keçirəm. Birdən başıma bir iş gəlir. Amma deməyə də bilərdim də, Kübra xanım, zaten ora qədər mən gizli gəlmişdim. Heç kəsə deməmişdim. Dedim, mən keçirəm, birdən başıma bir iş gələr. Birdən gəlmərəm, geri dönmərəm, nəsə hadisə baş verər. Mənim ailəmə xəbər ver. Və inanıram ki, burada oturan düzdür bəzilərində axtarışda olan insanlardır. Onlar ailəsinə üz döndərib gedənlər, bəlkə başına bir iş gələnlərdir, deyə bilmərəm. Amma 80% bu şəkildədir. Yaşlısı da, cavanı da. İndi 17 yaşlı qız. Xala gətirir, avtobusa mindirir. Elə deyilmi? Bəs bacısına zəng eləyib demir ki, mən neçə nömrəli avtobusa qızını yola salıram, ay bacı. Demədi? Bəli, deyildi. Dedi. Bu qız hansı rayonda mənim avtobusa? Qız Fırdalan şəhərində. Necə? Mikrofon yaxın. 135 nömr sayılı avtobusda. Xırdalan şəhərində. Oğlunuz tez-tez özü gedib gəlirdi bir yerə. Həmişə bizimlə gedib. Xırdalandan şəhərə gəlib çıxmıydı. Ay xanım. 14 kilometr. O qız tez-tez özü sərbəst surətdə gedirdi, gəlirdi, sizə heç nə demirdi. Xeyr, elə olmuyub. Həmişə bizimlə gedib gəlmişdi. Bu dəfə getdi xalası gilə. Ondan sonra da... Xalası gilə gedəndə siz onun maşına mindirdiniz, yapardınız, xalası gilə qoydunuz. Yox, özü getmişdi. Özü gedibsə, özü də oradan gedib də. Qızınızın bir istədiyi, qızınızın bir belə son dönəmlərdə bir telefon danışıqları, yorqanın altında yazışmalar var mıydı? Üzr istəyirəm, onun telefonu yox idi, bəli. Telefon mənim özümdə idi şəxsən. Uşağın telefonu olmuyub. Yəqin gizli telefonu olub onda. Çox güman ki, o xalası gildən ola bilsin ki, xalanın telefonuna bir dəqiq, bir dəqiq Rövşən. Xala ilə münasibətləri necə idi qızın? Yaxşı. Yəla. Və xalanın da evində telefon danışıqları ola bilər deyirsiniz? Bəlkə də. Xala nə iş görür bacınız? Heç nə, evdar qadında 4 uşağı var. Münasibətiniz necədir? Yaxşı, yaxşı. Ay bacı, görür sən o qızın haqqında heç nə bilmirsən. İndi məsələ açılanda, qız tapılıb gələndə məlum olacaq ki, sən çox şey bilirdin. De də, kömək elə. Qızın bir adamı bəlkə var imiş, bir tanışı var imiş, bəlkə bir pis rəfiqəsi var imiş, bəlkə oğlanı var imiş. Bunu denən biz də bilək də. Biz də sizi düz yol göstər. Xanım, xoş gələm, xanım kömək eləyir sizə. De də, bunlarla mısın? Xeyr, yoxdur. Kompüterdə yoxdur. Hər şey yaxşı bilir ana. İndiki zamanda, müasir zamanda. Hər hansısa bir gəncin əlində müasir texnologiyanın olmaması, indi necə deyim? Ay, elə o texnologiya nə deyəcəm? Heç keşki olmasaydı. Kəşki olmasaydı. Maylova Nəcibə Bəxtiyar qızı axtarılır. Xalasından mən xahiş edirəm ki, qoşulsun, xəttə qoşulsun. Deyəsən, dəvət ediblər, amma gəlməyibdi. Bilmirəm, niyə gəlmir? Sənin bacın qızı itibə. Necə yəni? Bacın qızı itibə. Xalan evindən gedir, xalan rahat olmur. Xala özü deyir ki, mən istəsələr gələrəm mən efirə çıxaram. Allah biz dəvət etmişik. Onda gəlmək istəyirsinizsə, biz sizi dəvət edirik. Buyurun, gəlin. Maylova Nəcibə Bəxtiyar qızı axtarılır. Adilin Agil idi, yoxsa Adil şəkli gəlsin ekrana.
deməli, Agilin şəkili, Məmmədov Agil, Elşən oğlu, əziz tamaşaçılar, diqqətlə baxın, xahiş edirəm bu şəkillərə yardım edək və bizim Sən Axtarıramın kollektivi, bizim axtarış qrupumuz Rusiyada, dünyanın müxtəlif ölkələrində axtarışlarla bağlı var mı yəni? Bunları hazırlayın artıq ki, başda. Rusiya, İmanov Namid Əlioğlu axtarılır. Davam edək. Bağrov Binnət Məhəmmədoğlu axtarılır. Belarusda Abbasov Şamil Xambalaoğlu axtarılır. Belarusda Şirinov Xəyal Rəcəboğlu axtarılır. Türkmənistanda Abakarova Meset Abakar qızı axtarılır. Rusiyada Nəbiyev Alik Adiloğlu axtarılır. Ukraynada Mikhailov Sadiq Səmərqəndoğlu axtarılır. Rusiyada Əliyev İlqar Xıdıroğlu axtarılır. Tamaşaçıların içərisində də axtarışları olanlar var. Yaxınlaşacağım sizə və qonaqlarımızın təqdimatı ilə başlamaq istəyirəm. Bugün mənim çox sevdiyim insan qonağımızda Professor filologiya elmləri doktoru, bizim şairimiz Vüqar Əhməd studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Narınç Uşaq Psixologiya Mərkəzinin rəhbəri, kliniki psixolog Narınç Rüstəmova studiyamızdadır. Həmkarın Rövşən Rəsulov studiyamızdadır. Və əməkdar artist canımız Kübra xanım Əliyeva studiyamızdadır. Bu ildə mən getdim Türkiyə, oturdu Azərbaycanda. Gəlmədi ki, gedim orada bir yanına, gedim bir görüşüm, görüm orada nə işlərlə məşğul. Mən də getdim, amma gəldim. Amma izləyirdim səni, balalarımla görürdüm. Maşallah, maşallah. Çox sağ ol. Ardanın hərəkətləri ləzzət eləyirdi mənə, baxırdım istəyir amma. Çox sağ ol. Allah, Allah bütün balaları saxlasın. O çəyə gəlsin, qadın buraya keçsin. Evinə atıldı. Bir yaşında öz doğma anam mən qoyub internata. Üç yaşında anasının başqa qadın olduğunu öyrəndi. İçimdə çox körpü uşağı inilkisi qalır. Aynur illər sonra studiyaya gələn o qadından niyə imtina etdi? Gəlmə mənə, yaxınsan. Həmin qadın hansı sirrin üstünü açacaq? Sən o sirri bilməlisən. Az sonra Sən Axtarıram da. Aynur. Dünən çox mənə sizinlə bağlı zənglər gəldi, Aynur. 35 ildən sonra ananı görmək, tanımaq istəyirsən. O qədər çətin, o qədər deməli, Vüqar müəllim, o qədər dəhşətli bir həyat hekayəsi var ki, Aynurun. O gündəliyini də gecə mən oxudum. Yazmışam özdə uşaqlara, dedim onu köçür. Çünki xəttini mən oxuya bilmirəm. Xəttin çox biraz qarışıq idi. Çox dəhşətli yəni. Bir gənc qızın fəryadı, səsi, üsyanı, göz yaşları. O qədər almaq belə ağlamcam deyil də. Səbrim tükənib də, o mənə çox əziyyət verib. Kim axtarır? Anasını axtarır. Bakıda yaşayır anasını. Bilmir. Ana ona demək lazımdır. Bax, oturub, ana odur. Elə o xəstəliyib də bana. Gəlin. Gələn qonaqlarımızda, ekspertlərimizdə. Bizə yeni qoşulan, çünki dünən bizim mövsüm açılışımız oldu. Onlar hamısı, çox təşəkkür edirəm. Çoxlu axtarışda olanlar tapılsın. İnşallah. Xoş qədərim, xanım, indi nəyə fikirləşirəm? Deməli, veriliş o qədər popülərləşib ki, bir aforizm yaranıb. Mən özümə deyirlər, yoxsa yox. Biri dostunu axtar, iki ildir zəyin vurmur. Deyirsən, filan kes, necə deyil? Deyir, iki ildir tamam məni atıb, gəlir xoş qədəmə deyim, tapsın. Bu özü yaxşı aldı, yəni bilirsiniz də. Yəni, etibarsız dostlardan söhbət gedəmdir. Deyir, xoş qədəmə deyim. Mən hazıram, qoyum müraciət eləsinə. Sizdə elə biri varsa gəlsin. Mənim elə dostlarımın 90%-i sirkət çıxıb, yoxdur da. Eləmi? Mən axtaracam onları. Siz siyahını verin, mən axtarıb tapacam. Xoş qədəm xanım, bu yəni yaxşı aldı da, bilirsiniz. Əlbəttə. Yəni, bir yumor işi olsa da bir həqiqət də var. Xoş qədəmə deyim, deyə dostumu tapsın. Çox sağ olsun ki, tamaşaçı bu sevgini bizə verir. Amma həqiqətən də dünyanın müxtəlif ölkələrindən biz tətildə olduğumuz müddətdə o qədər mesajlar, o qədər zənglər aldıq ki, başlayın, başlayın. Yəni, gec baş... Mövsümün açılışıdır, xeyirli olsun. Çox sağ olun. Bütün ümidli olan insanlar sevilsin. Mən axtarma, ha. Ancaq dostların axtar. Başqa şeylər. İndi baxın da, Şəfiqə xanım. Bu gün özdə nə yaxşı oldu. Kübra xanımı neçə vaxtı görəm. Ona böyük hörmətim var, çox istəyirəm. Təşəkkür edirəm. Bizim böyük sənətkar. Narınç xanımı tanımadım, üzr istədim indi reklamda. Narınç xanım dünya gözəlidir. Deyirəm, haradasa görmüşəm, sonra dedim, yox, səhv salıram. İndi siz də
Bu Şəfiqə xanımdakı da biz... Heç də, heç də. Uzun illərin dostu. 41-45-də bir yerdə görüşürüz. Çox elə demək, gəncsiniz ikinizdə. Gəlin, Aynur'un xatırlatması var. Çünki yeni qoşulan bizə tamaşaçılar var, həm də bizə indi hal-hazırda yeni qonaqlarımız var. Bilsinlər ki, söhbət nədən gedir, izləyək. Mehdiyeva Aynur Abbas qızı. 1984-cü ildə anadan olmuşam. Bir yaşıda öz doğma anam məni qoyub internata. Naxçıvanlı bir ailə məni götürüb övladlığa. Mən bu ailəyə gələndən sonra, 5-6 aydan sonra məni övladlığa götürən anam rəhmətə getdi. Mən elə bildim, əsl anam oldu. Sonra atam getdi, əsl anamı aldı. Tamara mamam rəhmətə gedəndən sonra, 5-6 aydan sonra da atam rəhmətə getdi. Əslində, bildim anam deyildi, elə bildim Tamara mamam mənim mamamdır. Üçüncü sinifdə bildim ki, Tamara mamam mənim anam deyil, Abbas atam da mənim atam deyil. Mən onu da bildim ki, mən 63 uşağam. Sonra böyüdüm, ailə qurdum, indi iki oğladım var. Ana olandan sonra başa düşdüm, ana nədir? İçimdə çox körpü uşağın iniltisi qalıb. O yüzden, o çok uzak değil ki, Aynur axtarana. Ona demek istedim ki, ben sevgilim, sen sevgilinden de yüksek oldu. Axtarıram seni. Kızım, sen onu niye axtarırsan ki? Axtarmasın. Niye axtarsın ki? Bu kızla bu hayatı yaşadık. Bu uşaq, bu demeli, uşaq yaşlarından bu kadın, indiki ana. Neçə qadına ana deyib? Neyə görə? Mən tənqidə görə anamı axtarım. Niyə? Kimsə nə tənqid edir? Çox tənqidlər oldu. Tənə vururlar ki, anan yoxdur. Amma bilmir. Mən çox oldu. Deyil, sən anan niyə sən atıb, nəyə görə atıb? Mən çox əzablar var, onu indiyə qədər bilməsən daha yaxşı. Hansı bir gerçək olursa olsun, ana evladını atmalı deyil. Tamamilə Şəfiqə xanımın dediklərindən razıyam. Doğrudan da zorla mehribançılıq mümkün deyil. Yəni, gedən qatarın dalınca baxmazlar. Onsuz da qaytarma onu mümkün deyil. Allahın qıza, qadına ən böyük hədiyyəsi, neyməti evlad bəxş eləməkdir. Sən axtarıramı Çinarə ilə bağlı uzaq şərqə aparan xəbər. Bir məktub gəlmişdi. Araşdırmanın nəticəsi hər kəsi şoka salacaq. O xanımın başına çox pis işlər gətiriblər. Arzu və dövlət Rusiyaya qaçdı. Yer yerindən oynayacaq. Apardım sonra çeçimlərin yana. Arzu nələri itiraf etdi? Uzun müddətdir sürən axtarış bitdi mi? Az sonra. Axtarışlarımız gəlsin, o iki gəncin şəkili gəlsin ekrana. Maylova Nəcibə, Bəxtiyar qızı axtarılır, əziz tamaşaçılar. Qaynar xəttimizi görürsünüz, sosial şəbəkələrdəki hesablarımıza yaza bilərsiniz. Nəcibə ilə bağlı, əgər tanıyırsınızsa, görmüşsünüzsə, davam edək. Agilin şəkili gəlsin, Məmmədov Agil, Elşən oğlu, ana studiyamızdadır. 2017-ci il avqust ayında yoxa çıxıb deyir. Amma Nəcibə ilə bağlı xəttə bir şəxs var. Adı nədir Şahin? Əfruzə xanım, xoş gördük sizi. Salam, mələyəkim. Əfruzə xanım. Xoş gördük. Alo. Xoş gördük, xoş gördük. Əfruzə xanım, Nəcibəni gördüyünüzlə bağlı məlumat vermişsiniz əməkdaşlarımıza. Bəli xanım, mən Xadəfəba bir saat yarımdır bu dəqiqə uşaqlarsın məktəblə vəzmat almaq. Hə, siz deməli, məktəbdə ləvazimatları almağa getmişdiniz bir saat əvvəl, aha, sonra. Alo, Əfruzə xanım, eşidirsiniz məni? Xət kəsildi, yenidən bağlayın, Şahin. Avtoritet bir ailə, 17 yaşında bir qız çox rahatlıqla da makyaj eləyib, bəzənib, şəkildə göründüyü kimi heç də çox məhdudiyyəti olan bir qız olmayıb. Yəni,
kifayət qədər də gözəl makyaj eləyib öz yaşından da artıq. Yəni, bu qədər ailənin məhdudiyyəti var idisə bu uşağa, makyaja da yəqin ki, qadağalar olmardı, icazə verilməzdi. Mən düşünürəm, burada ana həmşək kimi analar bilir, analar çox şey bilir. Amma nə isə gizlədir. Və biz bu, qızınız çöldədir, qızınızın təhlükədə ola bilər, kimisə yanında ola bilər. Siz bunu ciddi qəbul eləməlisiniz və bizə olanları deməlisiniz ki, biz bilək. Bəlkə başa düşürəm, el qınağından qorxursunuz. Amma bəlkə evdə nəsə təzik göstərmişsiniz. Bəlkə atası hardadır? Atası burada yoxdur, Dağıstanda da işləyir. Yəni ayrılmamısınız? Xeyr, xeyr. Ondan başqa uşağınız var, Necə bəli, başqa? Bəli, iki qız, iki oğlandır. Böyük bacısı Ərdədir, üzr istəyirəm. Bu da ki, ikinci qızdır. Yəni o biri uşaqlar balacadır. Balacadır, biri, bəli. Əfruzə xanım xəttədir. Əfruzə xanım, məktəb ləvazimatları almağa getdiniz bir saat əvvəl və Nəcibəni gördünüz. Alo. Bəli, bəli. Alo, Xoşqədəm xanım, bax, indi hal-hazırda bir saat yarımdır, mən oradan gəldiyim, evə gəldiyimdir. Biz elə bir ki, biz gəldi 53 nömrə marşrutdan düşdük, bu 20 tarihdə Dünya Market deyilən bir market var, orada düşdük. Burdan 3 qız idilər onlar. Bu qızın əlində ağ, qara xətli köynəyidir, üzr istəyirəm, qara xətli köynəyidir, qara şalvar giymişdi, balaca da tin çantasıydı. Yanında iki tane kız var idi. Bir kız özüne hündür idi, dolu bir sarışın kız idi. Bir kıza kisatı qara hörü, arxaya hörü yatmışdı. Yəni sarışın deyəndə bu saçı rənglənmiş idi, yoxsa təbii? Yox, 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 saçı elə qara, açıq elə bak ekranda gördüyünüz kimi. Yox, yox, sarışın qız vardı yanında, neçə yaşları olardı? Yəni, orta yaşlı, 20 yaşa zəni, hadisa 21, bu belə yaşlı qızlar idilər. Ne edirlər orta yolda? Yol kənarında. Deyir, gülə-gülə keçirdilər. Dəyər də mən qabaqda uşaqlarımla keçəndə, bu qızlar da mənim arxamla gəlir, o keçid xətini keçəndə, qarşıda dedi ki, gülə-gülə həmən o xanım ki, mən bu xəti keçə bilməzdim, mənim çoxdan maşın vurulmuşdu. Yaxşı ya bu xanım var, keçir, biz onun arxasından keçə bilirik. Bax, belə bir sözlər dedilər. Alo. Aydın da, çox təşəkkür edirəm. Su sözünə məxsus görə biləcək. Boyları nə qədər olardı qızın? Boy 1.52. Arıq qız idi, çox arıq, belə arıq uşaq idi. Yəni, bu daha öncələr evdən qaçdığı olur? Xeyr, xeyr. Rəfiqələri kimdir? Rəfiqəsi yoxdur. O kursa gedib gəlirdi. Neçə aydı ki, kursa gedib gəlirdi? Qışda gedirdi. Artıq yəni, kursa da gedib gəlmiş, məktəbə də gedib gəlmiş, amma rəfiqəsi yox. Mümkün deyil olmasın. Məktəbə balaca yaşlarından getdi, sonra elə bil ki, məktəbə gedirdi də. Məktəbə sonradan getmədi. Neçə yaşından, neçənci sinifdən uşağı məktəbdən çəkmişsin? 7-ci sinifdən. Bəs nə işlə məşğul olurdu? 7-ci sinifdən uşağı niyə məktəbdən çəkdiniz? Biraz xəstə oldu. Nə xəstəliyi vardı? Bir əsəb xəstə, əsəbi idi də elə bil ki, uşaq. Bayılmaları var idi mi, ürək getmələri, ya nəsə epileptik bir... Yox, bu sudurq olmuşdu birinci dəfə. Necə? Bir dəfə sudurq olmuşdu, bəli. Yəni, məktəbdən rəsmi şəkildə çıxardığına bu uşağa səbəb nə göstərdiniz? Yəni, xəstə ola bilər, malicə ola bilər. Yəni, bu məktəbdən yayındırmanın səbəbi var. Səbəb nəyi göstərmişsiniz məktəbdən? Ana bacarmayıb, ona görə... Bir saniyə, Şəfiqə xanım. Nəyi göstərmişsən? Doğru. Xanım, sizi qızınızı axtarmağa çıxmışsınız. Bəli. Və mən də sizi burada dəvət etmişəm və kömək etməyə çalışıram. Bəli, çox sağ olun. Lütfən yardım edin ki, qızınızı tapaq. Məni çox xahiş edirəm, yalvarıram sizə. Yox, mənə yalvarmayın. Mənim suallarıma cavab verin ki, mən gedim. Bura çıxan hər kəs bilməlidir ki, bu suallar ona veriləcək. Bəli. İndi mən deyirəm ki, 7-ci sinifdən qızını çəkdim məktəbdən. O məktəbdən, o yaşda qızı çəkəndə ona bir səbəb göstərilir ki, mən hansı səbəbə görə qızımın məktəbdən ayrılmasını istəyirəm. Səbəb nə göstərmişdiniz? Mən deyim də bacarmırdı da qızı ilə. Bacara bilmirdi, çəkib 30 lira verəndə. Yaxşı, məktəb neynədi? Qapınızı döymədi ki, ver uşağı, dövlətin uşağı gəlsin, təhsil alsın. Heç bir psixoloji. Gəlib qapını döydülərmi? Bəli, bəli, gəlib. Bəs siz nə dediniz? Sizin uşağınız xəstə falan olmayıbdır. Lütfən, siz özünüz uşağınızı çəkmişsiniz oradan nəyə görəsə. Niyə çəkmişsiniz, gizlədirsiniz, mən də sizə onu soruşası deyiləm yəni. Yaxşı bilir qızı hardadır.
Qızının onu o məktəbdən çəkməyi, zadı, hamısı odur ki, bacarmır qızıyla. Ana bacarmırsa neynəsin qızı? Bəli, 7-ci sinifdən. 7-dən oxumur. Xeyr. Biz kursa gedir, kurs nəyə lazım? Siz deməlisiniz ki... Nə kursuna gedir? Siz deməlisiniz ki, sizin qızınız sizin tərbiyənizə uyğunlaşmayıb, sözünüzə qulaq asmayıbdır. Tələblərinizi yerinə yetirməyibdir müəyyən ana tələbini, valideyn tələbini. Və buna görə də yəni biz belə başa düşürük, belə nəticə çıxardırıq. Həmin qız evdən qaçıb. Və kimləsə qaçıb. Xanım, qızınız o kursa gedirdi. Hansı sənətlə kursa gedib və nəyə, nə kursuna gedirdi? Sənət deyildi, evimizin elə bir yanında var idi. Nə kursuna gedirdi? Parixmaxarlığa gedirdi. Nə? Aydın. Yəni, makiyaj eləmək də elə o üzdən ki, elə orada örgənib. Orada da rəfiqələri zadı olub. Orada heç rəfiqəsi neçə aydı gedirdi? Şeylə orada məsələdə bu. 4 ay getdi. 4 ayda bir dənə rəfiqəsi olmadı. Deməli, bu, yəni, qapalı idi bu belə özünə. Heç kəsən... Bəli, elə idi. Bəli, qapalı uşaq, çox qapalı uşaq idi. Özünə qapalı uşaq idi. Onun yanında kimsə olmalı idi. Onun geyim üslubu, qırmızı rəngdən istifadə eləməsə, onun emosional bir insan olduğunu göstərir. Qapalı bir insan. Amma mavi telefon olmamağına mən inanmıram. Onun geyimlərini mənimlə gedib alırdı, Narıç xanım. Mən... Rəng seçimi insanın daxili aləmindən, yəni daxilən çox əslində, belə deyə də isyankar bir rəngdir, qırmızı rəng. Yəni bu uşağın da istifadə elədiyi rəngdir. Onda deməli, xoş gedəm, xanım həmişə qırmızı geyinir, isyankardır. Deyirsiniz telefon. Amma emosionalam, doğru deyir. Yox, deyirsiniz telefon olmayıb. Amma doğru deyir, həqiqətən mən. Bacım, baxdım. Bəli, bəli. Bir nəzərə alıb. Faktik olaraq bu selfie şəklidir. Bu şəkil selfie şəkil. Bu şəkil. Necə olmuyor? Bu şəkili. Bir də, Kübra xanım nəsi demək? Bəli. Siz bu qədər insanların arasında suallara qərq olmuşsunuz. Bəli, Kübra xanım, bəli. Mən sizdən xahiş edirəm. Siz bəlkə də baxma da, müsəlmanıq, qonu, qonşu, qohum, qardaş. Əgər çəkinirsinizsə, sizin qızınız kursa gedib. Bəli. Amma çox naxı yeri məktəbdən ayırmışsınız bu iki. Xoşqədəm xanıma, arxada da dərdinizi deyə bilərsiniz. Qorxmayın. Siz danışmasaz, olsa da tapılacaq. O qız kiminsə yanındadır. Mənə yolu göstərin, gedim o adamın yanına qızı alın gətirin. Azərbaycanda da o qədər könüllüləri var ki, sənin qızını tapacaqlar. Amma ən yaxşısı olar ki, sən o xırdalıqları bu qədər suallara məruz qalma. Xoş gədəm xanıma, özün orada deyik, arxada deyik. Etiraf elə deyik. Bəlkə bizim iş, istəmirsən biz bilək, amma yenə də açılacaq. Bura gəlmirsənsə, həlal olsun sənə. Sən qızını axtarırsan. Bəli. Sən bir anasan. Bəli. Hər evladın öhdəsindən gəlmək olmur. Mən sənə anlayıram. Sənin dərdinə də şərikəm. Çox sağ ol. Amma bu dərdin içində, sənə bu dərdi yaradan bu bala, hələ bundan da betər sənin başına dərdlər gətirə bilər. Sən ana, neyi niyəsən sən? O qədər elə bir yerə ilişər ki, bu saat ən çətin bəlalarla uğraşırıq. Siz gedək qızın elə bir yerə ilişər, ondan səni heç qutara bilməzsən. Bədvaxt olarsan, bütün nəsliniz bədvaxt olar. Sən məni anla. Dərdini de və qoy Xoşqədəm xanım da rahat-rahat o könüllərə bir dənə müraciət eləsin. Kübra xanım, mən arzu ilə bağlı, arzu dövlətlə bağlı sizə bir söz deyim. Yəni, biz zəng eləyirik, buradadılar, oradadılar, ay mən buradayam. Könüllü üzvlərimiz anında şəhərinə qədər çəkib atdı. Artıq mən onları eşidirəm. Kübra xanım, deməli, harada dayanmışdılar Rusiyanın hansı şəhərində könüllü üzvlərimiz çəkib atdı. Niyə siz onları müdafiə eləyirdiniz? İndi elə mən biz məndən dağılır. Şəfqə xanım, mənim yanıma, bura mənim evimdir. Yəni bu studiya, bax, bura ki, mənim evimdir. Siz mənim evimə qonaq gəlmişsiniz. Mən ağaç götürüb sizi döyməliyəm. Pis qonaq gələndə bəs adı nədir? Pis qonaq duyursan, otur, otur. Yox, birinci pis qonaq mənim evimə gələ bilməz, mən onu evimə buraxmıram. O da gəlib qızın axtarmağa bu ana kimi. Mən arzuya əlimə bir ağac alıb qova bilmərəm ki. Arzuya dövlət elə özləri çıxardıblar qızı evdədir. Onlara görə çıxıb. Yox, gəlin belə hadisələri tez qabaqlamayaq. Mən sadəcə olaraq Kübra xanımın o sözünə görə dedim ki, Şəfiqə xanım, bizim həqiqətən də dünyanın müxtəlif ölkələrində, Azərbaycanın müxtəlif bölgələrində könüllü üzvlərimiz var. Sizlərin qarşısında, onların qarşısında baş əyirəm, halal olsunlar. Heç bir təmənnasız, pulsuz, parasız insanlara yardım edirlər. Bəli, bəli. Mən indi yaxşı insan tapmaq çox çətindir. Əgər yaxşı insan tapmışıqsa, qoruyub saxlamalıyıq onu ki, onu pis yollara çəkib öz günlərinə salmasın o pis insanlar. Xoşqədəm xanım, Allah kərimdir, bu qız tapılar.
Amma ana indi danlamıram, anadır. O məktəbdən çıxartmağı ən böyük səhv oldu. Əlbəttə ki. Dünən elə biz nəyi göstərdik? Dünən Cahid Şahbazov. Sonra nə edəcəksiniz? Dünən Cahid uçalı idi. Aşağı qiymət oxuyardı. Bəli. Amma aşağı qiymət deyil. Formalaşardı da məktəb formalaşdı. Başını oyun açır. Ay Şəfiqə xan məktəb formalaşdı. Görüb ki, nəticəsi çox pis olacaq. Yəqin onun üçün elə. Məktəb formalaşdı. Vüqar müəllim, mənim həmişə bir sözüm var. Deyirəm ki, milyonlar sahibi olsa da əgər bir qadın və ya bir kişi auditoriyaya girməyibsə, onun necə oxuması önəmli deyil. Universitetin, ali məktəbin qapısından içəri girməyibsə, onunla danışmaq çox çətin. Sonra indi bir söz deyim, çox çətin. Mövzuya biraz gördünüz nə qədər bizim tələbələr 700 bal topladı. Bu nədir? Azərbaycan təhsilinin son illərdə yüksək məqama çatmağıdır. Mən təhsilin əleyhinə deyiləm, Vüqar müəllim. Mən istəyirəm hamı oxusun. Əlbəttə ki, siz. Amma məsələ ondadır ki, bizim nənələrimiz, babalarımız bəyəm akademiya qurtarırdı, universitet qurtarırdı. Şəfqə xanım, o dönəm gedib. O niyə getməlidir? İndiki zəmanə biz yaxşı işlərin hamısını pis edirik. Mən niyə o texnologiya deyəndə dedim heç çıxmayalım. O pis şeyləri cəlb edirik. Yəni, deməyim odur ki, təhsildən birinci növbədə qızlarınızı, uşaqlarınızı təhsilə maraq göstərdəcəksiniz. Dünənləri biz burada Zülfiyəmizi göstərdik. Qız məktəbə qəbul olmuşdu. Onun yaxınları onu, belə deyək, başqası ilə gənc yaşında ailə qurmasını tələb eləyirdilər. Ali məktəbə qəbul olunmuşdu, amma təhsil haqqını, daha doğrusu, kirayə ev tuta bilmirdi. Yaşamaq onun üçün çətin idi. Cahil Şahbazov, buradan da təşəkkürümü bildirirəm bir daha. Bizim dəyərli göz doktorumuz, bizim ürəyimiz, qardaşım Cahil Şahbazov bütün xərcləri o universiteti bitirənə qədər Vüqar müəllim. Hər şey öz boynuna götürür. Cahil doktor nə qədər adama şəfa verir. Mən bütün dünya ona duvarları eşidirəm. Çox sağ olun. Bu loğmandır. Onda Allah vericisidir. Çünki təhsillə o belə möcüzədir. Onun kimi çox həkimlər kimə var. Kimə çatdıran? Mərhəmət. Biz dedik bayaq. İnsanlıq. Allahın varlığını dərk edib çox böyük işlər, bir yardıma ehtiyacı olanın əlindən tutmağı Allah hər kəsə nəsib etmir. Amma bir dənə Cahil doktor özümü tuturam ki, mənə rayonlarda zəng vururlar ki, 6 aylə qəbuluna düşə bilmirik. Doğru. Mən də deyirəm, onu qıramayaq, bu da özü insandır. Doğrudur, Vüqar müəllim. Hətta dünən bizim açılışımıza belə gəlmədi. O adam kifayət qədər məşğuldur. Mən də küstüm ondan, çünki nə qədər bizim insanlarımız var, ona həqiqətən də ehtiyacı olan insanlar. Küsmüşəm ondan, nə isə o barədə danışmıram. Hələ, küsmüşəm, hələ danışmıram ondan. Amma gələk sizin Vüqar müəllimin vurğuladığı məsələyə. Təhsil çox önəmlidir, xanım. Mən sizi qınamıram, Kübra xanım düz dedi. İndi çox çətindir zəmanə. Anaları qınamaq lazım deyil. Elə uşaqlar var ki, elə tərbiyəli ailələrdə övladlarıdır ki, inanın mənə, zəmanə elə günə salıbdır ki, mühit elə günə salıbdır ki, uşaq dimdik dayanır ananın üzünə dayanır. Bayaq Narınç xanım dedi, bəlkə o ana yaxşı dinləmədi. Narınç xanım dedi, sənə xəbərdarlıq eləyir ki, bəli, qızın təhlükədədir. Anladın mı? Nə qədər tez tapılsa, o qədər. Bax, nə qədər tez tapılsa. Onun üçün də mən sizə deyirəm ki, yox, siz dua edin. Təbii ki, dua edin. Allah eləsin, bu gün tapılsın. Allah eləsin, bu gün tapılsın. Ona görə siz mənə bax, Kübra xanım dediyi kimi, başqa yerdə mən bilim ki, bu qız kimdən oturub dururdu? Hansı gözəllik salonuna gedirdi sənin qızın? Ver mənə o gözəllik salonunun ünvanını, gedim qapısını döyüm ki, bu qız necə qızıydı, kiminlə oturub dururdu, kurslara necə gəlirdi, saat neçədə gəlirdi, neçədə gedirdi, kiminlə əlaqəsi vardı? Ana bilməyə bilər. Ana bilməyə bilər. Ana bilir, ana çox şeydir. Ana bilir, Şəfqə xanım. Utanır, amma desin. O, mənim evimdə balcım qızı qalırdı, yəni balcım qızı ilə gedib gəlirdi. Mən elə olurdu ki, özüm aparıb ötürürdüm ora, elə olurdu ki, gətirirdim evə. Yəni onlar tək getmirdilər də. Bilirsiniz, bu qız ümumiyyətcə evin içində elə bir ki, çox da oyan, yəni harasa getsə, yəni məni ilə gedirdi. Yəni məndən icazəsiz heç bir yana. O kursa da sizlə gedirdi. Məni ilə gedirdi. Siz oturunuz onun yanında. Bəli, mənim yoldaşım deyirdi ki, getsin, səni ilə gəlsin. Yox, yanında oturmaq yalan deyirəm, yanında oturmurdum. Neçə, gündə neçə saat kursdaydı? 3 saat. 3 saatı orada təhsiz qoyurduz onu, özünüz gəlirdiniz yəni, evə. Yəni tanıdığımız adamdır, kəndimizin içində tanıdığımız adam idi. Yəni başqa bir yerlərdə var. Mən sizə bir şey deyim. Bəli. Allahdan başqa kimsəyə inanmayın. Rayonda qohumuz var. Hansı rayonda? Bəlkə oturub avtobusa gedib rayona. O da ola bilər. Belə bir müraciət edək. Var qohumlarımız hansı rayonda? Siz müraciət elədiniz. Var.
Bəlkə mən də müraciət eləmək istəyirəm ki. Ay, Vüqar müəllim, rayondakılar şəhərə qaçır gəlir. Şəhərdə. Siz deyirsiniz ki, rayona gedib getməyir. Rayonda gedməyir. Anna var ya şəhərdə, nə var elə rayonda var. Onlar üçün hələ rayon yoxdur. Biz məsələn bilirik ki, nə gözəllik varsa rayonda var. Nə təbii həyat şəhərin ehtiyacı daim elə kənddə rayondadır. Amma gənclərimiz təəssüf olsun ki, şəhərə axışır. Hər gənc yox, bunu hamısına şamil etmək olmaz. Bəzi, mən də müraciət edirəm, əgər Nəcibəni yanında tutan kim varsa, mütləq onun xəbəri var. Çünki bu popülar bir verilişdir. Buna hə, hər kəs var. Bu qızın yaşı tamam deyil. Kübra xan, tapacıyıq. Kübra xan, ona görə mən də anaya deyirəm ki, mən yazıqamda, mənə qoy düz yolları gedim, məni dağa daşa salma. O Nəcibə hardadısa, kimlə oturub durubsa, o hansı salondadısa, nəsə onu tapacam. Bəli. Amma mən biraz öncə bizim ekspertlərdən kimsə dedi, onun üçün deyirəm. Bəli. Hələ gec deyil. Hələ gec deyil. Hər saat sizin qızınızın həyatından gedir, gələcəyindən gedir. Mən sizə dedim, siz Allahdan başqa kimsəyə inanmayın. Bəli. Çünki biz həyatı görə-görə gəldik. Görə-görə gəldik. Görə-görə gəldik. Xanım, onun üçün də ver bizə ünvanı, ver bizə o salonun kiminlə yanına ki gedirdi. Telefon nömrəsini çıxın orada, çıxın orada, verin. Qoyun bizim əməkdaşlarımız, bəli, onlarla əlaqə saxlasınlar. Oraya qədər gedin, Elbrus, bizim axtarış qrupamız. Get qızım, get, get. Gedin oraya qədər. Xalasının belə qapısını döyün, o salonun belə qapısını döyün, o bilirlər onlar, bilirlər. 4 ay bir yerdə hər gündə 3 saat o salonda olsun, bir dənə rəfiqəsi olmasın. Mən inandım. Siz inandınız mı? İnanmırıq. Xeyr, rəfiqələrinin yanında da elə. Və davranış pozğunluğu olan uşaqlar hər zaman öz ailəsindən şikayət edir. Bu davranış pozğunluğu olan oxşuyur Narınç. Onun heç bir davranış pozğunluğu yoxdur Narınç xanım. O gedib gəlir, o gedib hoppalara demiş amma. Bir dəqiqə məni Padurqaların yanında da gələcək. Növbəsində danışarsınız. Belə uşaqlar hər zaman şikayətlənirlər ki, davranış nədir ki, insani insanlar nədir biz davranırıq? Davranış pozğunluğu. Xeyr, davranış pozğunluğu. Xanımlar, bu Nəcibənin ailəsindən şikayətlənir. Məsələn, hər adamdan bildirirlər ki, saflığından saflığından istifadə eləyiblər və kimsə öz məqsədi üçün istifadə eləmək istəyir. Uşağın tələbatları var və davranış pozğunluğu olan uşaqlar. Bir dəqiqə dinləyin, uşaqların hamısına belə olub ki, ana, ata, hamısı uşağın yanından keçəndə pismullah eləyir. Mən uşağıma nəsə yerəm, uşağımın psixası pozular. Xeyr, ərkün, nə eləmək lazımdır? Ay bacı, ay ana, uşağa təsir eləmək lazımdır. Uşağa söz eləmək lazımdır. Hər şey, hərə elə pul qazanmaq üçün filan kəs psixi xəstədir. Uşağın psixi Şəfiqə xanım, gəlin belə bir şey deyək. İndi siz bəyəxları ki, dediniz, uşaqlara deyəndə bismillah deyirik. İndi uşaqlar elə bir zəmanədə, elə bir mühitdə, internet, texnologiya, artıq sizin gördüyünüz uşaqlar yoxdur. Ana məcburdur uşağı ilə dil tapmağa. Ana məcburdur uşağının bir problemi olanda tutub onun qolundan bir psixologun yanına gedir. Uşağın nazı ilə olanda oynamalıdır, Şəfiqə xanım. Oynamalıdır, zəmanəmiz budur. Xeyr, elə bütün ailələrdə elə deyil. Xeyr. Ailələr var ki, orada uşaq anaya da hörmət edir. Nə edilsin ailədə? ...35 il əvvəl uşaq evinə atıldı. 1 yaşında öz doğma anam mənə qoyub internata. 3 yaşında anasının başqa qadın olduğunu öyrəndi. İçimdə çox körpə uşağın ingilisi qalır. Aynur illər sonra studiyaya gələn o qadından niyə imtina etdi? Gəlin mənə, yaxın sən! Həmin qadın hansı sirrin üstünü açacaq? Sən o sirri bilməlisən. Az sonra sən axtarıram da. Şəkillər gəlsin, Şahin, Nəcibə, Mailova Nəcibə, Bəxtiyar qızı axtarılır, əziz tamaşaçılar. Qaynar xəttimizi görürsünüz, əlaqə saxlayın, tanıyırsınızsa, gördünüzsə, Agilin şəkili ekrana gəlsin. Məmmədov, Agil Elşənoğlu, tanıyanlar, bilənlər, zəng edin və çox maraqlıdır ki, bir tərəfdə Aynur oturub, 35 il əvvəl ona tanınan axtarır,
Bu biri tərəfdə bir ana, iki ana oturub öz övladlarını axtarır. Hə, Aynur. O qızın, o Nəcibənin yerinə sən ola bilərdimi? Bax, belə itən qızlar, qaçan qızları görəndə nə düşünürsün? Bu məni o qədər qoruyub ki. Necə? Mənim anam məni küləkdən də qoruyub. Əsl anam. Halal olsun sizə. İnan, salonda işləmişəm, gec gəlmişəm, dalımıza gəlib. Aha, salam, Aynuru gördü, deyirəm, ama mən əmək. Məni çıxartdı salondan, qoymadı. Yəni, sən deyirsən ki, o qızların, o evdən gedənlərin anası belə külək kimi əsməlidir, hə, uşaqlarınız? Əsməlidir. Bu mən qonşuya qoymadı. Ana, mikrofonu götür, zəhmət olmaz. Bəli, qorumalıdır. Çünki qız uşağı çətin ki, çox çətin. Vallahi, mən Naxçıvanda oxumuşam. Bir xanım mama vardı. Allah ona rəhmət eləsin. İnan üstümdə necə əsirdi. Məktəbə gedirdim, universitetə gedirdim, zəng eləyirdi dekanatlığa ki, xoş qədəm çatdı mı? Dərs qutaran kimi hardan bilirdi bu xanım mama ki, dərs qutarıbdı. Özə mənə nənə demişdim, dedi mənə mama de, mama. Zəng eləyirdi ki, xoş qədəm çıxdı, orada sahada baxırdı. Mən əgər orada bir dəqiqə, iki dəqiqə, özə Naxçıvan həmən dönəmlər çox ağır dönəmləri idi. Nə trolleybus işləyirdi, bəzən nə avtobus işləyirdi, piyada nə qədər yol gedirdim mən. Vay, Vüqar müəllim, vay halıma ki, bir dəqiqə gecikən xanım mama məni imtihana çəkirdi. Sən hardaydın? Sən başa düşürsənmi ki, sən indi vəziyyət necədir? O zaman Türkiyə ilə ara açılmışdı, İranla vəziyyət gərgin idi. Yəni, həqiqətən də mən orada böyük bir məktəb keçdim. Bilirəm də ki, Aynur necə qorunubdur orada. Mən, halal olsun sizə. Mən bunu necə saxlamışam, Allah bilir. Siz öz uşağım olsa, hələ saxlamam. Xoş qədən xanım, mən işlətmirdi də. Verdim onu, biraz otu pisim, deyirdi, yol yıxmişmə. Buna görə kömək edirdim, küsürdü ki, nə elədin? Qışda kərmə yandırdı. Amma doğma anan da sən artıq, hə? Doğma ana da evladını atır. İndi. Ailəli İndi ay Nəcibənin anası. Deyirəm, bəlkə bir şeyləri açasam bu Aynura keçəm də yazıqdır. Bu qız burada oturub gözləyir. O qadın dünən gəldi Aynur üçün. Sirlər açılacaqdı. Aynur qəbul etməyibdi. Mən indi açmaq istəyirəm bu sirri. Tamaşaçılar da Aynuru gözləyir. Bəlkə gizlətdiklərim var. Vallah nəsə bilirsən. De bilək. Ay, xeyr, gizlətdiyim yoxdur. Amma onu demək istəyirəm ki, qızım Nəcibə, iki dəfə zəng vurmuşsan. Demirsən ki, mən Lənkəranda ərdəyəm. Məni qaçırıblar. Çox xahiş eləyirəm. Sən, mən sənə qurban olum. Balam, çıx efirə. Nə olar, gəl. Hamı səni axtarır. Ay, balam, gəl, qurban olum sənə. Bayaq dedim, rayona gedib düşdülər üstümə ki, nə rayon, gördünüz? Rayona getmə, ayrı bir şey deyildi. Ay, babam, dayı, mən indi onu anlaya deyə bilməzdim. Siz hələ inanmayın, ne rayona gedib? Bir deyildi, ay, xoş qədər. Mən onu indi elə almanın xətinə, hissiyyatına toxuna bilməzdim. Onu mədəni formada dedim ki, bəlkə rayona gedib. Rayona qaçıb deyir, oğlanla qaçıb deyir, oğlanla. Əşildi, mən onu dedim, onu bir dəqiqə deyəm. O sizə zəng elədi ki, məni qaçıb deyir. Mənə yox, xeyr. Bacısı ərdədə üzr istəyirəm, bacısına zəng vurur, bacısının evinə zəng vurur. Bəs bayaqdan deyirdin ki, bu qapalıydı, heç kəsinə danışmırdı. Salonda rəfiqəsi yox idi, məktəblər əvvəl. Avtobusa bindirib, düşüb, o biri dayanacaqdı, gedib oğlanla, ətli buluğa da çatmayıb. Bu sizə qurban olun. Bu sizin biraz öncə bizə təqdim elədiyiniz Nəcibədir, qaçıbdır. Bəlkə sizi aldadıb, mən inanmıram. Çox xahiş eləm, az yaşlıdır, 17 yaş var, səsimə səs ver, Nəcibə. Balam, qurban olum, səsimə səs ver, gəl. Siz deyənin, Nəcibə deyəndə ki, məni qaçırıblar, demədin, ünvanı ver mənə. Bir kəlmə deyib, çox xahiş eləm, xoş qədəm xanım, bir kəlmə deyib ki, bacısına, məni qaçırıblar, mən getmişəm, ərdəyəm. Siz, valla, kim istəyir efirə qoşulsun, studiyaya qoşulsun? Mən onların necə zülümlərini bəsləmişəm. Allah, siz bunun şahidi olsanız, heç belə demərsiniz, xoş qədəm xanım. Artıq bələcəni xayiş eləyirəm. Bu oğlanla necə qaçıb, necə tanış olub? Mabir telefonu yoxdur, sosial şəbəkə bu necə oğlanla? Yox, mən demirəm ki, o necə, hansı vasitə ilə? Ola bilsin ki, xalasının evindən, xalasının telefonu ilə kiməsə ola bilsin, zəhv vurub orada. Bəs xalası deyirsiniz, onu çox sür. Xalası gilə 23-ü, Vüqar müəllim, 23-ü gedib xalası gilə. Qız 27-si, iyulun 27-si itib. Onlarda qalıb, qız onlarda qalıb. O xalasının yanında Lənkərandan, o bölgədən bir kimsə olubmu? Halal olsun.
Çox gözəl. Xalasında 4 uşağı var. Yəni ancaq elə evin içində 4 uşaqla bu da qonaq gedib xalasının evinə. Bir dəqiqə, Xoşqədəm xanım. Ola bilsin ki, oradan kimlə telefonla danışıb. Bunun heç vaxt interneti olmayıbsa, bir günə xalası gedir. Bir günə öyrənə bilməz Nalış xanım. Heç vaxt sosial şəbəkə, kompüter bazarmı? Mən əvvəlcədən dedim ki, Nəcibənin əlində telefon olmasaydı, telefon olub onun. Əlindəki telefon nəcələr. Yalan danışırlar. Olmayıb, amma istəyən axtaran yəni. Şəfqə xanım vəkildir. Yüzdən belə işlərə çıxıb. Məsələləri prokuror kimi bir şey. Baxanda elə vəkil elə o baxanda bilir çox səmimidir ya. Biz i̇nanın, də danışanda Şəfiqə xanım bilir ki, düz deyir ya yalan. Sizin əgər getdiyi insanları soruşsa, Nəcibə deyəcək, anam mənə belə zülmlər verirdi. Bir də zəng gələn nömrəyə biz zəng eləyə bilərik o nömrəyə. Hansı nömrədirsə, bəlkə axtaraq görək. Xəttdə bir nəfər var. İmə inanmıram Nəcibə qaçıb kimə. Şahin, kimdir o? Nəcibə olur. Onda siz belə eləyin. Telefonla yəni necə yəni səsim getməsin? Niyə səsi getməsin? Ki eşitsin də bu qadında o səs. Çox xahiş edirəm, efirə bağlansınlar, kimsə danışmaq istəyir, efirə bağlansın, açıq şəkildə məni istəyənlər danışsınlar hamısını, nə olduğu kimi desinlər. Baxın, yalvarıram, mənim 17 yaşında uşağım yoxdur. Kız sizə zəng elədi, o nömrə var, onu qeydə aldınız. Onu bəli, mən Abşerin polisinə getdim, orada onu mən dedim. Dedi, bir həftəyə məhkəmə olacaq, məhkəmədən sonra mən sizə deyəcəm ki, o hansı nömrədən zəng vurub. Bayaqdan bu bizə ələ salıb, bunları dedə bəz. Məhkəməyə nəyə vermişdiniz ki? Mən məhkəməyə verməmişdim. Mən məhkəmə xırdalandı itdiyinə görə ora müraciət eləmişdim Şəfqə xanım. Bəli, onlar da mənə dedi ki, bəs mən dedim tələb eləyirəm ipucu olduğuna görə, mənim uşağım heç olmasa bu iki nömrə, yəni iki dəfə zəng olduğuna görə bu evə. Hansı nömrədən zəng olunub bəs bu bacısının evinə? Xahiş eləyirəm, mənə köməkliyi eləyiniz, olsa bu nömrəni tapın. Yığanda götürmədilər o zəngi siz ora yığanda? O nömrəyi yığdınız? O nömrə ümumiyyətlə bilinmir axı, hansı qız hansı nömrədən zəng elədiyi bilinmir. Bir saniyə. Alo, xoş gördük. Mən tamaşaçılardan üzr istəyirəm, çünki adının anonim qalmasını istəyir və səsinin eşidilməsini istəmir. Buyurun, Nəcibə ilə bağlı məlumatları verir bizə. Buyurun. Buyurun, bəli, bəli, buyurun, buyurun. Salam, Nəcibə hardadır? Çox sağ olun, çox sağ olun. Xanım, enzest olmuşsunuz da siz? Bəli, bəli. Oğlunuz var da ora? Bəli, orada. Kızım orada yaşayır. Bir dəqiqə, getdin ora, bir dəqiqə, getdin ora. Dedin, kızımı axtarıram. Sonra gəldim bir 5 gün sonra, dedin ki, kızım qaçırılıbdı bir oğlan tərəfindən, aparılıbdı ora. Sadəcə kızımın yaşı çatmadığına görə gizləyirlər, demişsiniz bu sözü? Açın deyin də, niyə yalan? Niyə gizlədirsiniz? Nəyə gizlədirəm, Xoşqədəm xanım? Mənim uşağım ay yarım itib, çox xahiş edirəm sizdən. Mənə dedi ki, o qız mənim qızım deyil, bacımın qızıdır. Demisiniz, deməmisiniz? Bildiniz, harada demisiniz? Tanıb da yerdir. Baxın, indi... Bacımın qızıdır. Bəli, elə demisiniz. Gördünüz, mən... Əzizim, gəlin, belə eləyək də. Mən sizə deyirəm, bax, mən Nəcibəni axtarıram və haradadırsa da tapıb çıxaracağım. Amma siz də mənə kömək eləyin. Bu üzdən sizə mən üst tutub gəlmişəm. Çox xahiş edirəm sizdən. Mən bir ana kimi sizə yalvarıram. Mən çox üzr istəyirəm tamaşaçılardan. Mən sizi, bax, burada kimsə nəsə desə də həmişə görübdür. Mən həmişə burada bəzi ekspertlərlə üz-üzə dayanmışam. Biraz öncə gördü Şəfiqə xanım nə dedi. Dedi, arzu ilə dövləti sən dedi burada tərifləyirdin. Həmişə mənə irad bildiriblər. Çünki mən sizi müdafiə eləyirəm. Elmə qonaq gəlmişsiniz. Amma mənə deməlisən ki, mən də düz yolla gedim də. Mən dağa daşa niyə salırsınız? Tamaşaçılar da zəng eləyir ki, ayıbdır deyir. Niyə deyir yalan danışır? Axı deyir, bu gəlib, bu sözləri deyib. Açıq desin, biz də gedək, həmən oğlanın qapısını döyək ki, xalqın qızı niyə saxlanırsan?
Olmaz. Yetkinin yaşına çatmayıb, başqa məsələ qaldıra, cinayət işi qaldırılsın. Bəli, bəli. Niyə deyirsən? İcazə ver, tapaq çıxaraq. İcazə yox, vermisən, gəlmisən bura. Düzgünü aç, yolu göstər ki, oğlan kimdir. Hoşqadan xanım, mən nəyəsə gizlətləyim, bura gəlməzdim. Onsuz da tamaşaçılar sənə axtarramın hər zaman, hər bir işində yardım olub. Görürsünüz, tamaşaçı zəngir, qarşınızda baş əyirəm. Çox sağ olsun. Burada həqiqətlərin açılmasında mükəmməl bir rol oynuyorsunuz. Mükəmməl, mən sizə minnətdarım. Nəcibəni tanıyan da, bilən də, hətta orada oğlanın qonşusu olan da, yaxın olan da zəng eləyəcək. İşim onda yox, amma siz mənə heç bura çıxmadan biz bunu belə həll eləyə bilərdik, onu da deyim. Sponsorlarımıza təşəkkür edin. Baş sponsorumuz Medera Hospitaldır. 13-14-15 sentyabr tarixlərində Türkiyədən dəvət olunmuş Qazi Universitet Xəstəxanasının nevroloqu Profesör Doktor Erhan Bilir Medera Hospitalında olacaq. Epilepsiya xəstəliyindən əziyyət çəkənlər, anadan gəlmə və sonradan qazanılmış gücü olmalardan əziyyət çəkənlər varsa, elə bax bu dəqiqə Medera Hospitalına zəng etsin. Çünki 13-14-15 sentyabr tarixlərində Profesör Doktor Erhan olacaq Medera Hospitalında. O cümlədən artıq çəkidən əziyyət çəkənlər dünyanın ən məşhur bariatrik cərrahı Doktor Anar Namazov Medera Hospitalındadır. Kəsiksiz, qansız, əməliyyat kəsiksiz, qansız, qapalı üsulla aparılır və bir neçə gün sonra da evinizə buraxılırsınız. Deməli, getmək lazımdır Medera Hospitalına. Və bizim qızıl gülümüzü ayağa qaldıran ortoped travmatoloq Dr. Ceyhun İsmailov bütün dünyada məşhur həkimlərimizdən, məşhur ortopedlərimizdən biridir Dr. Ceyhun İsmailov. Bütün növ onurğa oynaq xəstəlikləri, iri oynaqların travmalarla bağlı oynaq, sümük, diz, but, çanaq, çiyin oynaqlarının endoprotez əməliyyatlarını çox uğurla Medera Hospitalında həyata keçirir. Buyurub Medera Hospitalına müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Merinos Mebeldir. Hal-hazırda bizim sponsorumuz Merinosda çox gözəl bir kampaniya var. Bir yataq dəsti alana bir qonaq dəsti hədiyyə edilir. Türkiyənin ən böyük markalarından biridir, bilirsiniz Merinos. Yəni 30-dan artıq da çeşidi var. Yəni o hədiyyələr 30-dan artıq çeşidin arasından seçilir. Gedirsiniz Babək prospekti 64-də Xırdalan şəhəri Ticarət Mərkəzinə, Nərmanov rayon, Əhməd Rəcəbli 29-a. Deyirsiniz, sən axtarıram da baxdıq, gördük, biraz da endirimlər olacaq sizə. Narın Uşaq Psixologiya Mərkəzində digər bir sponsorumuz, kəkələmədən, nitqdə problemi olanlar, yaddaş zəifliyi, yəni təkcə uşaqlarda yox, elə böyüklərdə də hər hansı bir psixoloji problemlər varsa, depressiyaya düşmüşsünüzsə, deməli, Narın Uşaq Psixologiya Mərkəzinə müraciət edə bilərsiniz. Qeyd edeyim ki, uzun müddət ki, Narın Uşaq Psixologiya Mərkəzində xüsusi kəkələmə proqramı uğurla tətbiq olunur. Proqram mərkəzinin mütəxəssisləri tərəfindən Türkiyədən gətirilmiş xüsusi bir proqramdır. Ən qısa müddət ərzində, yəni 50 günə övladınız kəkələmədən azad ola bilər. Xalqlar Dostluğunda, Gənclikdə, Gəncədə və 9-cu mikrorayonda Narın Uşaq Psixologiya Mərkəzinin şöbələri var. Buyurub müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Fitotan xınalarıdır. Xına ümumiyyətlə bizim nənələrimiz o vaxtlar belə bu boyalar yox idi da, saçımızı məhv eləyən boyalar yox idi. Xınalar vardı, gözəl xınalar, nənələrimiz xına qoyardı. Bax, fitotan xınaları da dəridə və saçlarda olan bütün problemləri ən qısa zamanda həll edə bilər. Bilirsiniz ki, deməli, Herba Flora şirkəti istehsal eləyir fitotan xınalarını. Unikal bitki kombinasiyası və təbii xına qarışımından hazırlanan fitotan xınaları saç köklərini bərkidir, yatmış saç soğanaqlarını aktivləşdirir, tökülmənin qarşısını alır, baş dərisinin yağlanmasını, kəpəklənmənin və qaşınmanı azaldır. Yəni, kəpəklin qarşısını almaq üçün hansısa bir şampun almağa ehtiyac yoxdur. Fitotan sizi, belə deyək, bu problemdən qurtaracaq. Xına rəngli saçlar üçün fitotan nömrə 2, şabaldı və qara saçlar üçün fitotan nömrə 3, fitotan nömrə 4, kişilər və uşaqlar üçün, Allah uşaqlar üçün dəmi? Fitotan nömrə 1 rəngsiz xına çeşidləri hazırlanır. Gojia Dora'dır digər bir sponsorumuz. Mən ümumiyyətlə uzun müddətdir ki, artıq bəlkə də bir 10-15 ildir ki, zeytun yağlarından istifadə edirəm yeməklərdə. Zeytun yağı çox əhəmiyyətlidir insan orqanizması üçün, amma təbii ki, baxır hansı
hansı zeytun yağlarından biz danışırıq. Təbii olmalıdır tam tərkibi. Qeyd edelim ki, İtaliyadan gətirilmiş Goji Doro zeytun yağları Berlin mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Goji Doro Extra Virgin, deməli Prestij 500 milli üstün kateqoriyalı zeytun yağı zeytundan alınmış və yalnız mexaniki vasitələrlə əldə edilmişdi. Birbaşa zeytundan əldə edilir, yalnız dediyim kimi mexaniki proseslər vasitəsilə İtaliyada istehsal olunur və elə oradan da gətirilir. Mütləq və mütləq yeməklərinizə, xüsusilə də səhər yeməklərində mən zeytun, bizim yəni belə də o zeytun nətər deyim mən? Yox, dənəsini, hə, onun üzərinə birazca da zeytun yağı, birazca da o gözəl ədviyyatlardan tökürsünüz. Çox gözəl olur, mütləq istifadə edin. Digər bir sponsorumuz var mı? Ayten Səfərovanın rəhbərliyi etdiyi bizim Dolce Gold var mı Şahin? Mən burada görmürəm məlumatları. Ayten, deməli, Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzidir digər bir sponsorumuz. Bugünə qədər yüzlərlə, minlərlə ana məhz Ayten Səfərovanın sayəsində ana oldular, əziz tamaşaçılar. Türkiyədə təhsil alıbdır və bugün Azərbaycanda bir nömrəli sonsuzluq mərkəzinin rəhbəridir. Eyni zamanda bu tüp bəbək konusunda Ayten xanımın üzərinə gələ biləcək bir doktor yoxdur. Bu sözün altından xüsusi, belə deyək, xətt çəkərək söylüyürəm. Çünki o qədər böyük bir uğur imza atıb ki, Ayten xanım özü yoxdur burada mən deyə bilmirəm. Çünki ixtiyarım yoxdur deyəm. İllərdir övlad üçün getmədiyi qapı qalmayan, gəzmədiyi xarici ölkə qalmayan ana bir həftə öncə illər sonra ana olmaq xəbərini aldı. Bu da Ayten Səfərovanın sayəsindədir. Təşəkkür edirəm ona, burada yoxdur. O xəbər heç özü bilmir bəlkə də. Demişəm ki, getmə ora. Demişəm, baxıb da demişəm, xahiş edirəm Ayten xanımın yanına getmə. Dolce Gold-dur, digər mənim xilaskarımdır. Biraz sonra tam təbii deməli, məlumatları verəcəm sizə. Çünki deməli, mənə məlumatlar gözləyirəm. Deməli, tam təbii sarı kökdə əziz tamaşaçılar. Sarı kökün də insan orqanizmində üçün nə qədər əhəmiyyətli olduğunu bilirsiniz. Hər kəs istifadə etməlidir. Sağlam da, nə bilim, xəstəliyi olanlarda, xüsusilə də xərçəng xəstəliyinə qarşı ən effektiv vasitədir. İmmuniteti gücləndirir, sonra bir çox deməli xəstəlik, ümumiyyətlə də yəni sarı kök haqqında danışmağa ehtiyac yoxdur. Bütün xəstəliklərin dərmanıdır. Aynur, elə deyilmi? Aynur, niyə bu sən bu qadına icazə vermədin ki, dünənləri? Bəlkə bir danışaq. Ay ana, kızına evdə dedinmi ki, dedim. 35 ildən sonra, aynı. Mən da... Açıqlama verir. Bir saniye, bir dəqiqə. Mən danıyırlar ki, görüş istəyibsən. Mən səbəbi bilmək istəyirəm sonra. Gəl, bax, bu, gəl bura görür. Bax, bu sözləri yazan sənsən. Mən dünənləri oxuya bilmədim tamaşaçılara. Mənim, nə idi bu? Mənim bir söz, nədir, nə yazmışsan bura? Qeydim də bir söz. Bir söz. Ana, insan dünyaya göz açanda ağlayır, dayanır. Mən hələ də ağlayıram dünyaya gəldiyimə görə. Çünki mənim hüququmu, qürurumu, varlığımı, özümə məxsus olan hakimliyimi, güvənimi məndən almısan. Mənim körpəliyimi tapdalamısan. Rəsmi olaraq vəhşicəsinə analıqdan məhrum etmisən. Nəyə görə bilmirəm. Ana, özümü dərindən düşünəndə mənim ailəm niyə dağılıb? Dədə evimdən mədəni şəkildə niyə qovulmuşam? Günahsız bir körpü olmuşam, hər gün özümü tanıdıqca mən kiməm, nəslim, köküm kimdir demişəm. Milliyyətimi bilmək istəmişəm, ay ana. Sizlərdən tələb edirəm. Bilin və agah olun deməlisiniz. Və buna görə mənə cavab verməlisən, ana. Bu sözlər sənindir. Sən axtarıramı Çinarə ilə bağlı uzaq şərqə aparan xəbər. Bir məktub gəlmişdi. Araşdırmanın nəticəsi hər kəsi şoka salacaq. O xanımın başına çox pis işlər gətiriblər. Arzu və dövlət Rusiyaya qaçdı. Yer yerindən oynayacaq. Apardım sonra çeşimlərini yəmək. Arzu nələri itiraf etdi? Uzun müddətdir sürən axtarış bitdi mi? Az sonra. Yəni, Aynur, mən Nəcibə ilə bağlı biraz danışmayacağım. Niyə? Xəbər gözləyirəm. Ona görə Nəcibə bu itkinlərlə bağlı bir dəqiqə dayandırım. Çünki mən sənə xəbər verməliyəm. Bax, Aynur. Sə
Səni alqışlayıram, çünki sən sənə doğma olmayan, amma baxan ananı bu cür qiymətləndirirsən. İndi doğma analarını ayaqlar altına atan, qocalar evinə atan, küçələrə, zibilliyə, nə bilim, gətirib yaşlanmısan deyib, qoyub gedən nə qədər insanlar var. Onlar baxıb sənin kimisinə bir-bir nəticə çıxartsınlar ki, 9 ay məni bətnində gəzdirib, böyüdən, bir saçını, bizdə bir söz var, deyir, bir saçını... Ağ bir saçını qara. Xoş gələn qarım, iş təşəkkür o anaya düşür. O ana, o müqəddəs anadır, sağ olsun. Əlbəttə, siz əsil anasınız. Siz əsil ana sizsiniz, xanım. O da batsın oğlu, da yəqin ki, bildiyiz. Batsın oğlu. Öz bacının oğluna, həyat yoldaşı da öz bacımın oğludur. Deyən, deyəcəm, axırda anadan bilirsən nə istəyəcəm. Mənə də baxayım, mən də artıq nə günə qaldım. Nə lazım? Ay, Şəfqə xanım, heç görmürsünüz mən burada yemək istəyəm. Alana, alana, alana. Yo, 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 Naxçıvandan daş küftəsi ki var, ha. Ölürəm də. Gələn dəfə Naxçıvandan gələndə... Yox, apar evə pişirsin evdə də. Xoş gələn, bizdə daş var, ay bir qarşı. O döyülür, yox, xüsusi bir yerə. Xoş gələn, xan, mən bir söz demək istəyirəm. Buradan bütün Naxçıvanlıları öpürəm, bağrıma bastıram, salamlayıram və deyirəm, sağ olsunlar ki, bizim milli dəyərlərimizi həmişə qoruyurlar. Həmişə. Əhsan olsunlar, var olsun. Və mən sənə bir saniyə, bir saniyə, bir saniyə qızım, bir saniyə. Düz 35 ildən sonra ilk dəfə ananla bağlı, mən hələ heç nə demirəm. Bir az sonra mən səni arxaya çağırdım da, sözümü dedin də, dedim də, qəbul edərsən, etməzsən, özün bilərsən, bu qadının da danışacaqları olacaqdır, sağ olsun da ki, sadəcə səni seyr edir, seyr edir. Gəlin, indi ilk sücret izləyək, əziz tamaşaçılar, ilk sücret izləyək. Mən bu kəndin sakiniyəm. Əvvəllər bu kəndin orta məktəbində tarix müəllimi işləmişəm. Aybəniz xanımın valideynlərinin hər ikisini tanıyırdım. Aybəniz xanımın anası Çimnaz xanım bu kənddə 1947-ci ildə doğulub boya başa çatıb. Uşaqlıq illəri bu kənddə, bu evdə keçib. Çimnaz xanım 1974-cü ildə el adəti ilə Lənkəran rayonunun qonşu kəndi olan Havzava kəndinə ərək gedib, ailə qurandan sonra bir müddət, deməli, onların xoş, firavan həyatları olsa da, üç oğlan, üç qız dünyaya gətirib. Uşaqların ən kiçiyi Aybəniz xanım idi. Aybəniz xanım artıq dünyaya gələndə mənim yadımdadır. Mən də o dövrdə hələ yeni yetməcə uşaq idim. Aybəniz xanım körpə uşaq dünyaya gələndən sonra bunu Çimnaz xanım xəstələndi. Artıq o uşağı saxlaya bilmirdi. Valideynləri belə qərara gəldilər ki, uşağı uşaq evinə, Bakı şəhərində uşaq evlərinin birinə verdilər. Aybəniz xanım uşaq evinə verildəndən sonra o 5 uşaq isə atasının himayəsində qaldı. Ondan sonra Çimnaz xanım uzun müddət deməli, xəstə həyatını yaşadı və artıq yoldaşı ilə bir ailədə yaşamaq qeyri-mümkün olduğuna görə ata ocağına gətirdi. Qardaşı Balabək kişi ona himayədarlıq edirdi. Aybəniz xanım uşaq evində idi. Artıq Çimnaz xanımın psixoloji durumu yaxşı olmasa da, Çimnaz xanım bütün günü Aybənizim deyə çağırırdı. O deyirdi ki, Aybənizim nə oldu? Yəni, o körpə uşaq ikən onu uşaq evinə verdiyinə görə bunu çox görmədi, görə bilmədi. Onun psixoloji durumu buna imkan vermirdi və Havzava kəndi bizim kəndimizə çox uzaq olduğuna görə o bizdə yaşayırdı, bizdə malcə alırdı və qardaşından, anasından Aybənizi tələb edirdi. Soruşurdu ki, Aybənizi gətirin. O vaxtlar artıq Aybəniz uşaq evinə verilmişdi, amma Çimnaz xanımın Aybənizin uşaq evə verilməsindən xəbərsiz idi. Biz deyirdik ki, sən sağal, sağalsan inşallah, Allahın köməklə Aybəniz gələcək. Narahat olma, Aybəniz yaxşıdır, hər şey qaydasındadır, bəs Aybənizdən nigaran qalma. Aynur, nə oldu? Şok oldun bu? Qurulmuşam. Necə? Qurulmuşam. Qurumuşam, göz yaşlarım da quruyubdur, elə bir dayanmışam, bilmirəm nə deyək. Yazdığım bu sözlər o qadına layiqdir mi? Yox, 10 günahı yox.
Bilirsən, mən düşünürəm ki, bəzən dinləmək də lazımdır. Bu 5 uşaq necə oldu, əmələ gəldi? Bəs bu necə oldu? Bu başa düşmədim. Axırıncı idi bu. Bu axırıncı uşaq idi. Son 5-i, bəli, 6-cı. Bəs onda deməli bu xanım hələ yenə xəstədir, ya sağalır? Yox, yəqin ki, yaşamır da, belə başa düşür. Yaşamır. Deməli səni uşaq evinə atan və dayım verir. Amma sən deyirsən ki, sənəddə ananın adı yazılıb, hə? Anamın adı yazılıb. Adın demək olar. Sənin ananın adı yazılıb. Deyə bilərsən təbii ki, niyə deyə bilmirsən, anandır da. Amma səni uşaq evinə sənin düşündüyün kimi anan qoymuyor. Atası verib. Ata. Sonra da axtarmıyor. Və anan çox ağır xəstə olub, qızım. Aybənizim deyə fəryad edibdir. Bir gün gələcəksən deyə gözləri qapıda qalır. Bəs o düz uşaqları görür. Böyüyüb o axtaracaq məni deyibdir. İkinci sujet izləyək. Çox təəssüf ki, Cimnaz xanım Aybənizi görə bilmədi. O biri evladları da o rəhmətə gedərkən yanlarında olmadı. 2001-ci ilin aprelində Cimnaz xanım uzun sürən xəstəlikdən sonra hər şeyi biləcəksən. Amma həmişə qadını çox təəssüf ki, nədənsə gözü dünyanın bütün ölkələrində, bu tək Azərbaycana aid deyil. Həmişə qadın hər şeydə günahlandırır. Nədənsə bütün fədakarlıqlar qadınlardan tələb olunur. Amma heç kəs demir ki, yaxşı, bu qadın psixoloji problemi var idi, bu qadını müalicə lazım idi. Ay ata, sən niyə atdın uşağını? Necə oldu ki, o uşaqlar qaldı, birisi bir uşaq getdi. Bir dənə son 5-i yaxdın, sonra da axtarmadın. Heç dalıyca da gəlmir. İndi amma bunun 5 bacı qardaşı sağdır. Bəli, deməli, Vüqar müəllim, gündəlik yazır, fikirlərin yazır. Atanla bağlı bir cümlə yazmırsan. Başa düşürəm, ana, əsas anadır. Amma o... Anadan umurda. Gəlsin atası studiyaya. Gəlsin. Bu atanı görmək istəyirəm. Mən həqiqətən də o ata ilə üz-üzə gəlmək istəyirəm. Mən bilmək istəyirəm ki, bu ata, yaxşı. Yəni, qız
uşağı bizim, körpə. Necə qıydı? Qurban olum sizə. Yaxşı, oturun. Sənsə bir sual vermək istəyirəm. Mikrofonu götürün. Mənə bir söz deyin. Bu neçə bacı, neçə qardaş idi bu uşaqlar? Bunun 6 qardaşı bunlar. Mikrofonu. 6 qardaşı. 3 qardaş, 3 ikinci arvadındır. Bu sizin ikinci həyatınız. Bəli, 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 ikinci həyatım yolculuq şimdi. Yaxşı. Bu uşağı niyə apardın uşağımla qoyun? Mən özüm xəstə olmuşam. O bir uşaqlara kim baxır? Bir dəqiqə. Mən xahiş edirəm, mən xəstə adamam. Mənə imkan verin, mən danışam. Danış, yaxşı. Sizə qurban olum. Sizin ayağın olsun da ölüm. Allah eləməsin, danış. Şarkı müəllim. O uşaqlara kim baxıb? Bir dənə o sözüdür. Mənim ikinci arvad baxıb uşaqlara. Halal olsun, valla. Bələ, uşaqları hamısı... Öz xalasının evindən yoxa çıxan 17 yaşlı Nəcibə. Mən Allahdı getdim. O qız satılıb. Çox güclü bir sir var. 22 il əvvəl uşaq evində ərəblə tanış oldu. Ərəblər gəlirdi, yardım edirdi. Bu tanışlıqdan dünyaya gələn körpə. Uşağımız dünyaya gəldi, adını həmmə qoydu. Dubaya aparılan Yaqutun şok açıqlamaları. Pardım həmmə, heç kəs yox idi. Dedi, bura yəməkdir. O övladına qovuşacaqlı. 20 ildir səndən ötürü xəstə olmuşam. Sabah 15:25-də sən axtarıram da. Sualıma cavab verməyə. Deyirəm ki, bu uşaqlara kim baxdı? Deməli, o qadın baxdı. Gəl, Bura xanım, gəl. Gəl. Bilirəm, küsmüsən, gəl, mikrofonu götür. Mikrofon. Ağlamayın, xanım. Gəl. Bu sənin ögey anan. Bir saniyə, Aynur. Bax, anan da xahiş edir. Gəl, gəl, görür. O uşaqlara bu qadın baxır, elə mi? Neçə qardaş bacısı vardı? Üç qardaş. Üç qardaş, üç bacı. Üç bacı, üç qardaşın hamısına bu qadın baxır. Valla, halal olsun, alqışlayın. Alqışlayın yəni. Alqışlayın yəni. Yaxşı, ondan sonra da mikrofon yoxdur səndə, mikrofonu götür. Bir dək, bir saniyə, sualları vermə. Qoy, qıza xəbər verim, sonra sualları verərsən. Yaxşı, bu indi ana tərəfi. Ana tərəfi, buradadır mı ana tərəfi?
Mən öncə istəyirəm ki, dayı gəlsin bura, xala gəlsin. Dayısı və xalasını dəvət edirəm. Sərfinaz xanım, gəl bura, gəl qızım, Aynur, gəl bura. Gəl. Dayısı buradadır. Axtardın mı? Nə zamansa dedin mi ki, mənim bir ay bənizim var? Siz mi aparıb qoydunuz uşaq evinə? Verin mikrofonu mənə. Kim qoyub? Hansı dayısı qoyub? Onun atası qoyub. Atası qoydu? Bəli, atası qoyub. Necə oldu ki, o biri uşaqları saxlamağa razı oldu, amma bir ay bənizdən imtina etdilər? Mən axtarmadınız. Niyə axtarmadın? Mən imkan olmur, xəstə adam olmuşam. Necə oldu ki, 6 uşağa bu qadın baxa bildi? Mən xəstə olmuşam. 5 uşağa. Əgər onu gətirməsəydim, o uşaqlar ölərdi, mən də ölərdim. Yox, yox, sağ olsun, baxın, onu alqışlayırıq. Baxdım da gətirirdi. Bu 5-inə baxan 6-cıya da baxacaqdı da. Niyə aparıb qoydun? O, onu gətirməmişdim. İndi gəlin, sən bilirsən burada, bacın qardaşın da buradadır. Gəlsin bura qardaşları, düz 35 ildən sonra əziz tamaşaçılar. Aynur bütün ailəsinə qovuşur. Ay bəniz, Aynur yox. Ay, oxşuyurlar. Atasının anlap kopyadır. Oğlum. Ay, teyze yanda. Ben neçə illərdə, 35 ildə inanın sizin həsrətinizdə ya. Demədiniz mi ki, bir bacım var axtaraq, hə? Yaxşı, atanı başa düşdüm, dayı yaşlı, xala yaşlı. Bəs siz? Bizim bu bacının heç bir sənədi yox dəlbimizdə. Necə yəni, atandan soruşardı? Soruşdum, ataya da dedim. Nə dedi? Sənədləri yox idi. Necə yəni sənədi yoxdur? Allahım, ölüm sənsin. Bilirsən bu studiyada kim oturur? Aybənizi uşaq evindən götürən o qadın. Minnətdarım. O qadın, qalx. Qardaşlarıma niyə demədin? Qardaşların nə bilir? Bəli, qadın indi səni görərkən burada bildi. Çox təsadüfəndir. Gəl bura. Əlinizdəkin qoyun, ora gəlin. Əlinizdəkin qoyun, gəlin ora. Gəlmədi, başa düşmədi. Gəl bura, gəl. Bu qadın, baxdın bu uşaqlara sən baxmısan, eləmi? Bu baxıb da deyir, uşaqları bu böyüdü. Gəl bura, gəl. Fikrət hansıdır? Fikrət, mikrofonu götür. Götür mikrofonu. Sən əsl adın Aybəniz. Bilirəm. Əsl adın Aybəniz olur. Sorudan Aybəniz. Sən götürdün, verdin o ailəyə. Birinci, ölən qadına. Tamaraya. Tamaraya siz verdiniz. Hə. Sonradan? Tamara ilə Abbasın uşağı yox idi. Yoldaşımın əmsi qızıdır. Tamara yoldaşımın əmsi qızıdır. Anamın da xalası qızıdır. Aydın, aydın. Bəsən, aydındır, mən mikrofonu tutmuşam. Mən zəhmət çəkməmişəm. Yaxşı, aydın, bircə saniyə edəm. Fikrət, bu kişi baxdı, o qadın baxdı sizə. Yəni... Sözün doğrusu, mən çox istəmişəm, bacımı axtarım, maraqlanım. Amma alınmadı. Bu kişidə də istəmişəm, yeri bir bəlli eləmədi. Kişi dediyin atandır sənin. Bəli, o atandır. Demədi yeri. Sizə də ələqəli zəng vurdum, alınmadı. Sonra günəm bir günə başladım bacımı axtarmağa. Neçə yaşına qədər o qadın baxdı sizə, o yazıq ana? Bu ana bizə baxıb. 89-cu ildə. Bizə baxıb. Onun günahı, uşaqların günahların ən günahı böyük bu insandadır, ata deyirəm ona. Günahı ondan irəli gəlir ki, tə
Kəş o bacı həyatı belə olmuyor. Bizim həyatımız da bundan da beş bətər olur. Ama necə yani sizə pis baxıblar? Biz geyir necə biz, baxdı? Biz baxdığımı da gördü. Necə bizə baxıb? Necə baxıb? Pis baxdı ata? Pis baxdı. Bacı necə həşərat yaşayıbsa, o nə əziyyət çəkirdi. Bu da onun əziyyəti görmüşü. Anam onun cibatından dünyada getdi. Necə? Ananızın ölümünə bəli, səbəb gəldi? Bəli, bəli, o kişidir. Həmin insan. Postum mən neçə ildir... Həstəliyə bu kişi salıb anasını. Bəlkə vurub olur. Necə? Bəlkə döyüb, vurub, nəsə bir şey eləyib ki... Onun günahı o insandadır. Onda da soruşa bilərsiniz. Siz bura gələnə qədər atanla görüşmürdünüz? Yox, danışmıram, görüşmürəm. Bu biri qardaşlar da təsdiq edirlər mi o sözü? Doğru deyilmi qardaşın? Həqiqətən mi atan ananın ölümündə əli var? Var. Həqiqətən mi sizi pis vəziyyətdə saxlayıb bu kişi? Sən çox hatırlayarsan da, böyük. Necə yəni heç nə bilmirsiniz? Çox olur. Ciddi bir iddiam verir. Evin böyük şahı daha çox hatırlayar. Onu dəyişdiyin kulminasiya olur. Yəni fikriyyətin bildiklərini siz bilmirsiniz. Eyni evdə yaşamadınız. Fazilasiya olur. Şəkədən qalır. Biz uşaqmışıq. Necə uşaq, az fərqiniz var. Necə uşaq? Ölən xanımın bacısı buradadır, bax. O deyə bilər. Siz soruşa bilərsiniz. Buyur, ana. Nə deyə bilərəm? Mənim bacım Havzəvə kəndiyə gəlin getdi. Deyə bilmirəm. Neçə adam qaranda da qaldı. Olası oldu, kömək eləmə, deyərim, doğanam mənə. Amma tat çatmışam ona. Əzablar çəkdi, dünyada getdi. Mən danışa bilmirəm. Bütün ailəni bu kişi bir faciə eləyib də. Hamını salıb kişələrə. Arvadı xəstə eləyib. Bacın burdadır, amma həyat yoldaşı icazə vermir efirə çıxmağa. O biri bacı harda? O da evdədir. O da səni gözləyir. Onların ikisi də gəlmədi sənin üçün. Amma önəmli deyil. Önəmli olan budur ki, qardaşlar burada qəbul edib... Bax, bir saniyə. Bir də, gəl bura Aynur, gəl. O uşaqlar elə bilmə səndən yaxşı gün çəkibdir. Gördün, söylədi, böyüklər söylədi. Atanın. Bəli, sən xoşbəxtsən. O qadına görə. Mən xahiş edirəm tamaşaçılardan, alqışlayın o qadını. İndi baxın, Aynuru qınayan insanlar vardı, o qonum, qonşu deyirdiniz ki, nəslin yoxdur, kökün yoxdur, dünyaya nigahsız gəlmisən. İndi bilin, Aynurun bu qədər qohum əqrabası var, atası da var, amma nə edək ki, ata belədir. Aynur günahkar deyil, Aybəniz deyək, Aybəniz günahkar deyil. İnsanları qınamayın, qınamayın. Bilmədiyiniz şeylərə görə insanları qınamayın. Atanı qəbul edib etməmək sənin işin. İstərsən qəbul et, istərsən et. Ay kişi, nəyə öpürsən onu? Onu yaman günə qoymuşsan, uşaqları da yaman günə qoymuşsan. İndi öpməyənlə mən asılı var ki. Da olan olub, keçən keçən. Nə olsun keçin? Buyurun. Bağışlamaq da... Buyurun, gedə bilərsiniz. Mən... Sadəcə təşəkkür edirəm ki, siz 35 il baxdınız o qıza. Sağ olun, ayrı bir söz deyə bilmirəm. Amma bilin, qadınları qınayarkən, bilin ki, hər bir qadının belə deyək, bədbəxt olub, xoşbəxt olmasında bütün mənalarda kişilərin az da olsa rolu var. Var bu, var. Xoşbəxtlik. Sağ ol, Allah köməyin olsun. Sona əladır. Bu niyə evləndirmişəm? Ver bu səsi. Ana deyir, bilirsən oğlan niyə elədir? Yoldaşını atıb, indi öz ata evindədir. Amma biz ona demişik ki, niyə yoldaşını atmışsan, o deyil, bizdən yamandır. Qutardır. Onu artıq müzakirə etməyə, Kübra xanım. Sizə də söz verəcəkdim. Nəvəniz getmişdi narın uşaq psixologiya mərkəzinə. Mən bir kəlmə demək istəyirəm ki... Deyirəm, Türkiyədə o boyda psixologları qoydun, gəldin. Gör, nə qədər peşəkandılar. Yox, Türkiyədən qonaq gəldi. Mənim bir nəticəm var. Mənim bir nəticəm var, adı Can. Allah saxlar. Gecə saat 3-ə qədər, 2-yə qədər yatızdıra bilmirdik. Allah razı olsun, narın çıxanımı apardı. Çox gözəl, vaxtında yatır, vaxtında durur. Ən önəmlisi, necə tapışırıblarsa, 4 aydır buradan gedib ya 3 aydır. Hələ bir dənə nə telefon,
nə tablet, heç birinə bax. Yəni bax bu xarici ölkələrə gedirsiniz müalicələrə. Bilin ki, həqiqətən Azərbaycanda gözəl mütəxəssislər var. Sizə təşəkkür edirəm Narınç xanım. Amma veriliş bitirəndən məcburam yekunlaşdırım. Sabah görüşmək ümidi ilə.